şair olarsan, yazarsan, silərsən dəfələrlə. Gözünə gözəl görünməz öz yazdığın, oxumasını istədiyin, amma oxunmasını da istədiyin cümlələri yazıb pozarsan. Yenə. Hecaları hesablaya boğazında düyünlənər hər kəlmə. Yazdıqlarını cırar, varağı 5-ci dəfə yumarlayıb atarsan masanın üstünə. Yenidən başlayarsan yazmağa, hiss etməyə, sevməyə, unutmağa. Sən də mənim həyatıma belə gəldin. Əvvəl hər şey gözəl idi. Sonrası çöplük oldu sevgimiz. Sən hecalara sığmadın, misralarda yer tapmadın. Amma dinlədiyim, oxuduğum, yazdığım hər şeirdə sən vardın. Gülüşünü sevdim, duruşunu sevdim, baxışını, səni sevməyi sevdim, şair demişkən. Amma səni unutmağı heç sevmədim, çalışmadım da, heç zaman. Bilirsənmi, hər şeyimi qurban verərəm bir anlıq. Ruhunu dinləmək üçün, qəlbindən keçənləri, ağlından süzülənləri bilmək üçün. Sən də unutmamısan, bilirəm. Dinlədiyin hər mahnıda, dalğın düşdüyün hər xəyalda varam. Sən məni unutsan da, mən səni unutmaram. Sən məni unutsan da, mən səni unutmaram.